kendi həmi məsuliyyətli bilirsiniz. Doğrudan da Azərbaycanda müsbət nə baş verirsə, mən biləni az deyil, mən inanıram ki, Mirzə Fətəli Axundov adına Rus dili və ədəbiyyatı institutun məzunlarının məxsusi yeri var. Yəni, boynumuza alaq, kultur, hətta Azərbaycan qardaşımız xətrinə dəyməsin. Əgər Azərbaycanda müasir dövrdə hansısa bir kruto jurnalist varsa, onu diqqətlə izləyin, görsün ki, bütün sintaksis əmə Rus dilinə köçür. И вот, и фор вот такой, понимаете, социальной острой относительности, бида дейрема. Биз ürəyi deyə bilirik ki, mən rus dili müəllimiyəm. Yəni, heç nəyimiz olmasa da, yəni biz nədənsə fəxr eləyə bilməsək də belə, amma bir dənə deyəndə ki, mən rus dili müəllimiyəm. Və mən elə gəlir ki, bütün o dividentlər kimsə nəyisə haradasa əldə eləyir, onu əvəl eləyir. Çünki mədəniyyət, bunu demək sizə artıqdır, Allah şükür, burada hamı bərabər, deyək ki, hazırlığa malik olan adamlar. Mən institutu bir sizdə fərqlənməklə bitirdim. Mən institutu saxladılar və mən hər dəfə bura gələndə, bura gələndə. Bu institutun o dövrdə də, indi də müəyyən bu tendensiyalar bəyənmirəm. Deyir, xanım rektor burada yox idi, mən ona deyərdim. Nəysə, bizim institutda kifayət qədər samballı dostlarımız oxuyurdu. Və onların heç biri, belə deyək ki, öz kursunu davam edə bilmədi. Amma bununla belə, mən işte taliyimdən narazı deyiləm. Şagirdlərim var, oxumuşam və s. deyib biri əyləşibdi. Axırda Vahid bəy. Həm yerimizdir, həm də şagirdim oldu. Nikin nədir onun? Bəli. Nikin nədir onun? Nik. Facebooklar vardır. Ay. Rəhimov. Vurarsan gələr. Yox. Facebookda bunun əlindən oturamıram, Allah evdə də buna kılınır, elə deyil. Nəzəri? Amma mən bir də deyirəm, nədən söhbət gedir? Ki, rus dili müəllimləri öz qəlbində, öz məramında həmişə ədalət prinsipini güdüblər. Mən belə görmüşəm. Hətta mən işlədiyim məktəbdə belə rus dili müəllimələri direktor üçün baş ağrısıydı. Ona görə yox ki, bunlar, üzr istəyirəm ki, belə sveqnaqlı, što yavləyətsə perum şəhsin miri, tak qəvarət, belə deyil. Amma düzünə, pozitiv deyək ki, fikirlər və s. Düz deyək, bu zat Rusiya ilə bizim münasibətimiz həddən artıq mürəkkəbdir. Biz yeni ölkəyik, yeni cəmiyyət yaradırıq və burada da, heç də o demək deyil ki, biz hansısa bir bizə qarşı olan bir kulturanın deyək ki, nasajdayım na mistah. Yox, mənə elə gəlir ki, belə deyək, ruskaya kultura səvşən drugoy, a ruskaya vlasi səvşən drugoy, qaq i u nas, bizdə də olan kimi, həmşə elə. Mən zarafat eləməyə xoşduyuram, amma mən inanmıram ki, burada məndən çox bu ölkənin dərdini çəkən olsun. Vallah, mən heç bir, yəni, я, в смысле, не претендую на это, но во всяком случае. Арзу эләйрәм вә билирәм ки хамыз эләс. Һәр бир шагирдлә сөһбәт эләндә, бир кәлмә рус телендә данышанда, оның мәнбәйни, оның белә дә куруылышыны, оның ким дейпти, нә тәр дейпти, нечә адамларды. Рус мәдәнияте бүтән дөньяда гегемонлык эләй. Яны, яхшы мәнәдә гегемон. Вә дөньяда билирсез, мәгълүмат ягын ки Adil müəllim daha yaxşı bilər. Ən oxunan Samuel Kitaymi, avtor etə Lev Tolstoy. Shakespeare üçüncü yerdə gedir. Bilsiniz nə tərdir? Bak, bu kulturanı yaymaq, onu əkmək, becərmək və ərsəyə gətirmək bizə qismət olubdur. Mən hamımızı çox istəyirəm. Mən bura gələndə ürəyim döyündü. Allah haqqı, belə olmalıydı. Zarafatım zadım ona görədir ki, öz hisslərimi gizlətməyə çalışıram. Bu institutla çox şey bağlıdır bizdə.
Mən 113-cü qrupda başladım oxumağa. Hamısı şəhərli qızlar idi. Bir Adil idi, bir də mən idi. Mən idi. Ədə? Mən də idi. Ədə elə də, Vaqif də. Gəlməyəm. Vaqif gəlməyəm. Bir də oturub Vaqif də. Yalan deyil. Ay, şəhərdən baxıram ki, hə, nəsə? Görüşmədik. Görüşdük də, əqil almışıq da. Bizim içimizdə ən cavan söhbət qalıb, Amirdik Boçmədədir. Sənin canıq gözündə də yoxdur. Amerikadan, Amerikadan sən... Zaman qalmaq üçün arsız olmaq lazım. Ayda. Heydə, baxışda, baxışda. Heydərin cavanlığını danışırım sizə nətər. Arif mənə deyib ki, hər gün səhər-səhər çit düyü yiyir o. Возьмите на эти самые, да, или... Весь, из-за этого весь. Дэн, Дэн, Дэн. Шия на крыльце, сярый кармыш. Кешля долларом, капу дэю. Астым бы. Емея нэйм ва, үш чунди емех емемшен, кстапанадан гэлэ. Деды, валла, хэшне йоклы, бряз дюй варды, соэт валамыш. Казаны бойду кабагана. Яксыз, затсыз, еди, инде оналар едир. Нэсэ? Yalan deyir, o spesial nöqtələr var. Cadı zad deyir bu, cadı deyir. Nəsə? 13-cü qrupda qızlar idi, bakirlər idi, bir də daha ruska yazıçı idi, şey, absolutno, hansı da, belə interesində. Biz də kətdən gəlmişik. Hətta bizim nədir, sinif qovumuz vardı, Xuraman xanım, ne bu onu itiriyor? Bu onu itiriyor. Azilin məlumi oldu sonra. Kimi? Құраман мәді ки, первым делом, надо обращать внимание на туфли. Еш бір костюм, зады әвәз өләмір, да, ян туфли. Но бірінші, мен кәтті жәрмішім, мен әлі бірінші дәріп білдім ки, әсас әлі туфли. Сонра мәді ки, сә әвдә сигарет кәтсәм, валяш кәріп күрил ки, он деләді. Амма ханымлар, мәсім, біз нән Эльмир ханым ядында да, Universitetin rektorun bacısı, qardaşı qız oxuyurdu, Gülə də, Gülə, balerina da, o da doynurdu. Oh, durnalar da, o birinci, prima da. Sən onu sevdin, o sən istəmədi. Heç sən sağlığı. Adil yadındadır. Gəməş duram. Eliyək. Səndə andım yoxdur, var, kəsimin çörə yaxıdı, ana uşaqdır, dəyər görürüm. Ana niyə, sonra mənə dedi, səhət görürüm. Sonra nişanlandı başqasından, bilər. Hə, bildim, heç nişanlandı, nə olsun? Məni, Elmir xanım, o dövrdə sevməmək mümkün deyil. Ya, sən çox qızı sevdin. Sonra keçdim Bağlıvarın qrupuna, Adillə ikimiz. Dədəyən, ondan sonra Leyla Əsədullayevna məni keçirdi tədədən Budagən Knarikin qrupuna. Bir yaxınlarda Rafaillə tədə tanış olduq, yəni Kiriz Mnogalet, Rafaillə, orada da iki oğlanıyıq da. Rafaillin telefonuna Heydər bizə gəlmişdir, əhmətlik, nədir? İbadət müəllim, ibadət müəllim. Hə, ibadət müəllim rəyimdə gəlir. Hə, Rafailin telefonunu verdi müəllim. Triç tilet buraşıq o. Mən də zəng elədim buna, dedim ki, sizinlə KGB mayoru filan kəs maraqlanır, dedi, bəli, buyurun. Dedim ki, sizin axın da uqtarımsız, dedi, bəli. Dedim ki, sinifqovumuz olan Budagən Knariqla əlaqəni necə saxlayırsınız? Dedi ki, saxlayıb eləmirəm mən onları. Nəsə, sonradan başa düşdü ki, belədir. Hə, orada da oxudum, qutardım, orada da oxudum, qutardım və hamını da tanıyıram. Hamını da çox istəyirəm. Gör, neçə qrupda oxuyub bu? Hə, söhbət Amerikada. Sən 5-ci qrup. Yaxşı, mənlə Gülə oxuyurdu, Gülara oxuyurdu. Bərdəli qızlar oxuyurdu. Sədaqətlə. Dilşad oxuyurdu. Maral oxuyurdu yadındadır. Elən kimi sonra. Rafail oxuyur. Ya, Rafail dedim da. Rafail yaxşı kitar açar.